Selamun aleyküm dostlar, hər vaxtınız xeyir olsun. Cəlilabad rayonuna gəlmişəm. Burada kənd uşaqları ilə turnik jim yarışması keçirdəcəyik. Udanlar 20 qəpikdən götürəcəm. Məsələn 20 dənə vuranlar hesablayacağıq. 20 qəpikdən pulu verəcəm bunlara. İnşallah uşaqlar da sizinlə salamlaşsın. Selamun aleyküm. Uzatmadan keçək yarışmamıza inşallah. Bu videonun da baş sponsoru Full Energy'dir. Siz iki nəfər, gəlin. Siz iki nəfər. Bir, iki, üç, getdi. Əllər içərdəyiz. Hər öz üçün saysın. Sayların deyin. 9. Sən qalibsən işə. Qəqəsən gözlə. Növbəti. Səkin mi? Nə əvəzsin, əvəzsin, əvəzsin. Qoy uşaqlar sizə baxsın, əvəzsənsin. Necə istəyirin? Belə vurmaqlar ya. Hər öz üçün saysın. Bəyində güdəş deyil. Dəllər içində olmaz vurmaq, amma yenə güdəş deyilir, yeyib yox. Sən qalibsən. Sən çox güzəl. Əlbəttə də gəlin buraya. Gəl. Burada. Boyunuz çatır. Bunda? Ha, nə. Özü bu izə çevirə damatsı görsün. Ay yox. Davay, davay, getdi. 1 2 3 başladıq. Amma say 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 say. Gəl, sən də əllə çəkdi. Yaxşı. İndi bu. 2 3 4 5 6 7 8 9 10 Gəl, gəl. Allah şafa, gəl. Kim qalib olmuşdu burada? İki nəfər. Finaldır. Sənin adın nədir? Seymur. Seymur nəşir. Sən vurmaqsan. Sən gerdən kim nə olursun? Baba, sən güldürsən, vur bununla. Hə? Mən sənə vaxt verərəm, vur bununla. Ne yok. Bir, iki, üç. Davay, hər özün üçün saysın. Getdi. Getdi. Əla. Saylar, saylar neçə oldu? 9. Davay, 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 dayanma, dayanma. Say, sen saydı. 10. Davay, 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 geçti. Canavar kimi, gel canavar kimi, davay. Ele, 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 dayanma, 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 dayanma. Dayanma, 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 dayanma. Bir tane eleyen kazanır, bir tane eleyen kazanır. Üstü bir tane eleyen kazanır. Saylar? 14. Ev yok. Qaqa, sən də qalibsən, elə ikimiz də eyni elədik demək olar ki. Sən qaldın, hə bir dənə. İndi sən gözdə onunla eləyəcəksin. Bəlsin ikimizi yarışdırsam, məsələn biri güclü olacaq, qalacaq qırada dincələcək. Amma üçümüz birdən çıxsa sonra, elənti yəni ədalətli olacaq, da var, çıxın. Bir-bir başlayıq. Sən qalxa biləcəksən, hə? Qala, sən də burada. Üç nəfər yerləşərsiz bura. Yerləşərsiz. Yerləşmişsə, şey eləyək. Yenə bir-bir eləyək. Bax, şey bilsin, var, say hesabı. Kim çox elədi? Çetin bize bir bir. Başla. Tamam. Bir. İki. Üç. Dört. Beş. Davay, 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 davay. Bu geçsin, bu geçsin. Altı. Ay, altı. Bir tane geçelim. Gel, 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 gel. Uzun gel, sarı sence, sarı sence. Sence, sen çok gözlemişsin. Ola, bu darbada değil. 1, 2, 3, davay. Neyse ne yaradın sen? 6 tane, 7 tane. 3. Neyse? 4 tane. 5. 6. Tal çok verme. Tal çok verme. Tal çok verme. Şöyle düşün. Neçə oldu? 7 7. Səncə? 7 7 də bunlar bərabərdir. 8 dənə olsun qalibsən sən. Al çoxsuz. 1 2 3 4 5 6 7 8 Sən 8. Qalacaq. Daha oldu. Qalib. Səncə? İkimiz gəlin. İkimiz də çıxın. Kim düşdü yerə, obrisi ikinci yerə çıxır. Davay. 1, 2, 3, başladıq. Davay. 1 2
Ben vurma oğlum. Ya ya ya, olmaz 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 olmaz. Bir tane eleme dur, bir tane eleme dur. Bugün şu videomuzun da sonuna geldi. Sağ olun inşallah yarışmacılara göre. İnşallah növbəti videomuz harada istəyirsinizsə orada yazın. Gələk sizlə də yarışma keçirdik. Başqa-başqa rayonlardan. Kanalımıza abone olun, videolarımızı beğenin. Siz de sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.